Salam, 7-ci sinif şagirdləri. Sizlərlə Seyid Cəfər Pişəvəri adına Respublika Humanitar Fənlər Gimnaziyasının biologiya müəllimi Məmmədova Çiçəkdir. Bugün mən sizlərə 7-ci sinif dərsliyinin birinci bölməsinin 3-cü mövzusunu izah edəcəm. İşıq mikroskopundan istifadə. Bundan əvvəl işıq mikroskopunun quruluşunu izah etmişdim. İndi o mikroskopdan necə istifadə edirik? Ona diqqət eləyəcəyik. Açar sözlərimizə baxırıq. Preparat, mikrometr, mikrofotoşəkil. Bu sözlərin də mənasını başa düşəcəyik bu dərsimizdə. Əvvəlcə dərsliyimizdəki cümlələrlə tanış olaq, sonra mən sizə əlavələrimi də deyəcəm. Deməli, müasir dövrdə mikroskopdan tibbin müxtəlif sahələrində və laboratoriya tədqiqatlarında istifadə olunur. Hansı ki, hüceyrələrin quruluşunu, hüceyrələrdə gedən prosesləri öyrənmək üçün, məsələn, biz analizlər veririk. Bu zaman mikroskopun köməyi ilə hüceyrələrin quruluşu öyrənilir, tərkibi öyrənilir. Bunlar hamısı mikroskopun vasitəsilə olur. Xəstəliklərin diaqnostikası və müalicəsində bu tədqiqatın nəticəsinə istinad edilir. Yəni, əgər mikroskopda baxdılar, hüceyrənin tərkibində müxtəlif maddələr aşkarladılar və yaxud da qan analizi götürürlər, əgər orada virus tapırlarsa, nə edirlər? Tez ona uyğun müalicə yazırlar. Bu da deməli, həmin mikroskopun artıq nə qədər önəmli olduğunu göstərir. Hətta bəzi cərrahiyyə əməliyyatları zamanı mikroskopdan istifadə olunur ki, dəqiq şəkildə deməli, əməliyyat yerinə yetirilsin. İşıq mikroskopunda şəffaf və yarım şəffaf obyektləri müşahidə etmək üçün işığın obyektdən keçməsi mütləqdir. Biz bilirik ki, deməli, qeyri-şəffaf olanlar işığı keçirmir axı. Bunu təbiətdə keçmişsiniz. Ona görə də biz qeyri-şəffafları görə bilmirik. Çünki o işığı keçirmir. İşıq keçirməli idi ki, biz onun tərkibini öyrənə bilək. Amma şəffaf və yarım şəffaf obyektləri biz görə bilirik mikroskopla. Tədqiqat zamanı müşahidə məqsədi ilə hazırlanmış və standart ölçüdə olan əşya şüşəsinin üzərinə yerləşdirilmiş canlı orqanizm hissəsindən, yəni preparatdan istifadə edilir. Baxın, burada birinci açar sözümüz preparatdır. Nə dedik? Preparata necə bir tərif dedik? Dedik ki, tədqiqat zamanı müşahidə məqsədi ilə hazırlanmış və standart ölçüdə olan əşya şüşəsinin üzərinə yerləşdirilmiş canlı orqanizmin hissəsinə biz preparat deyirik. İndi mən sizə bir dənə videoda preparatın hazırlanmaq qaydasını göstərirəm, sonra davam edirəm izaha. Deməli, baxın, bax burada gördüyünüz bu şüşə, bax görürsünüz, nazik düz bıçaqlı formasında şüşə var. Bu əşya şüşəsidir. Əşya şüşəsini mikroskopun əşya masası deyilən hissəsi var idi, hansı ki ştativə bərk edilmişdi, ortasında dəlik var idi. Bax, həmin bu əşya şüşəsinin üzərində preparat hazırlanır və yerləşdirilir əşya masasına. Necə hazırlanır? Gəlin buna baxaq. Baxın, əşya şüşəsini götürdük. Əşya şüşəsi də təmiz, steril olmalıdır. Niyə steril olmalıdır? Çünki əgər steril olmazsa, orada biz hüceyrənin quruluşu ilə yanaşı başqa, əgər orada mikroorqanizmlər varsa, onları da görə biləcəyik. Ona görə də təmiz olmalıdır. Həmin əşya şüşəsinə bir damcı su əlavə edirik. Niyə bu bir damcı suyu əlavə edirik? Baxacağımız cismi ora yerləşdirəndə yapışmasın o əşya şüşəsinə. Çünki çox nazik bir şey götürür. Baxacağımız cismi ora yerləşdirdikdən sonra üzərinə kvadrat formasında bu şüşəni görürük. Görün necə nazikdir. Örtük şüşəsidir bu. O örtük şüşəsi ilə onun üzərini örtürük. Niyə örtürük? Tərpənməsin. Sabit qalsın deyə. İndi gəlin diqqət eləyək. Birinci neynədik? Birinci götürdük əşya şüşəsini. Baxın, bu düz bıçaqlı formasında olan əşya şüşəsinin üzərinə bir damcı su döktük. Niyə tökdük? Çünki baxacağımız cisim çox nazikdir. Onu əgər mən şüşənin üzərinə qoysam, yapışacaq ora. Sonra düzəltməyə çalışsam, yırtılacaq. Ona görə də su tökürəm ki, yapışmasın. Sonra baxacağım cismi qoyuram onun üzərinə. Qoyandan sonra əgər qırışları varsa, iynənin ucu ilə düzəldə bilərəm. Çünki artıq suyun üstündədir, axı yapışmayacaq. Daha sonra bu kvadrat formasında, baxın, burada qutunun içində var. Kvadrat formasında şüşələr var. O da nazik şüşədir. Örtük şüşəsi adlanır. Neynədim? Preparatımın üstünü örtdüm. Daha sonra neynəyəcəm? Mikroskopa yerləşdirəcəm. İndi gəlin mövzumuzu davam edək.
Elmi təcrübələrdə obyekti dərindən ətraflı öyrənmək, lazımi hesablamalar aparmaq üçün mikrofoto şəkillərdən istifadə olunur. İndi mikrofoto şəkillə də tanış olacağıq. Əvvəlcə baxın, mikroskopda işləmə qaydasına da bir dənə diqqət eləyək. Preparat hazırlamasını artıq bildik, elə deyilmi? Götürdük əşya şüşəsini, üzərinə bir damcı su tökdük, baxacağımız cismi ora yerləşdirdik. Onu əgər qırışları varsa iynəyin ucu ilə düzəltdik, örtük şüşəsi ilə örtdük. Artıq bizim baxacağımız preparat hazırdır. Bəs mikroskopla necə işləyəcək? Mikroskopu qoyuruq stolun üstünə və özümüzdən 5-8 sm aralı qoyuruq ki, ona toxunmayaq. Yəni yaxınlaşan zaman toxunma olmasın. Sabit bir yerdə qalsın. Əgər bizim mikroskopumuzun özünün işığı varsa, işığını yandırırıq. Yox, əgər güzgü varsa, onda güzgü vasitəsilə işığı tutub, həmin bax, əşya kürsüsündə dəlik görürsünüz. Bu dəlikdən gəlir obyektivə, hansı obyektivlə baxıram. Oradan ötürülür tubusa, yəni baxış borusuna. Oradan da gəlir okulyara və mən oradan baxıram. Aydındır? Aha. İndi bir-bir deyək qaydalarımızı. Deməli, qoyduq stolun üzərinə, özdə ştativi bizə tərəf olmalıdır. Bizdən 5-8 sm aralıdır. Sonra mikroskopun işığını yandırdım. Güzgü ilə tutmalıyamsa, güzgü ilə tutdum işığı. Hazır preparatı bayaq hazırladıq, baxın. Əşya şüşəsinin üzərində preparat. Hazır preparatı əşya masasının üzərinə qoyuram. Baxın, bu görürsünüz, bu dəmirləri sıxacılardır. Preparatı qoyandan sonra bu sıxacıları o preparatın, yəni bu şüşənin üstünə belə qoyuram. Niyə qoyuram? Baxın, bu şəkildə qoyulub. Tərpənməsin deyə. Sıxacıların köməyi ilə kürsüyə bərkidirəm. Sonra makrovint vasitəsilə əşya masasını hərəkət etdirirəm. Yəni yuxarıya doğru və yaxud da aşağıya doğru yaxın məsafədən baxmaq istəyirəm, yoxsa uzaq məsafədən baxmaq istəyirəm. Ona görə makrovintdən istifadə edirəm. Aydın təsvir görünənə qədər mikrovinti hərəkət etdirirəm. Mikrovinti də hərəkət etdirirəm. Bu da aydın təsviri göstərmək üçündür. O, necə ki, şəkillərdə, telefondan şəkil çəkəndə olur, aydınlaşdırırsan, uzaqlaşanda biraz aydınlıq edir. Mikrovint onun üçündür. Daha sonra baxıram ki, burada artıq görürsünüz, hüceyrələr görürəm, hüceyrə, onların nüvəsi, bunu gələn dərs keçəcək. Artıq mən mikroskopla preparata baxıram. Deməli, mikroskopla bu oldu iş qaydası. Mikroskopu stolun kənarına qoydum, 5-8 sm özümdən aralı qoydum, işığını yandırdım, preparatı yerləşdirdim əşya masasının üzərinə, sıxaclar vasitəsilə bərkitdim, makrovint vasitəsilə əşya masasını hərəkət etdirdim, mikrovint vasitəsilə aydın təsviri aldım. Yəni, bil ki, fokuslanma kimidir də, o aydın təsviri alana qədər. Ondan sonra gördüklərimi başladım dəftərimə çəkməyə. Aha, mikrofoto şəkil oxudum. Bəs bu nədir? Baxın, mikrofoto şəkil. Mikro kiçikdir, foto şəkil də bilirik də, yəni şəkildir. Yəni, işıq mikroskopundan istifadə edərək çəkilmiş, yüksək nisbətdə böyüdülmüş foto şəkildir. Yəni, mikrofoto şəkil artıq mənim mikroskopda gördüyüm şəkildir. Hansı ki, artıq o böyüyüb, böyüdülmüş formada görünüb. Baxın, dərsliyimizdə bizə şəkillər verib. Məsələn, arı qanadının 40 dərəcə böyütmə dərəcəsi artıq 40 dərəcədir ki, mən artıq bunu bu formada görürəm. Soğan dəriciyi 150 dəfə böyüdülüb. Maya göbələyi 400 dəfə böyüdülüb. Duz kristalı 100 dəfə böyüdülüb. Şəkər tozu 400 dəfə böyüdülüb və biz onu görürük. Bu, onun böyütmə dərəcəsidir. Böyütmə dərəcəsini keçən dərsimizdən yadımıza salaq. Böyütmə dərəcəsini necə tapırdıq? Böyütmə dərəcəsini okulyarın üzərindəki rəqəmi obyektivin üzərindəki rəqəmə vurmaqla biz mikroskopun böyütmə dərəcəsini tapırdıq. Məsələn, baxın, burada 40-dır. Ola bilər ki, okulyarın üzərində 2 var, obyektivin üzərində məsəl üçün 20 var və yaxud da okulyarın üzərində 10 var, obyektivin üzərində 4 var. Vurmaqla nə etmişdik? Tapmışdıq. Eləcə də digərlərini. Biologiya və fizikada mikroskopik obyektlər üçün əsasən istifadə olunan ölçü vahidi mikrometrdir. Baxın, biz açar sözlərdən istifadə eləmişdik dərsimizin əvvəlində. Gəlin bir dənə ona qaydaq. Preparat demişdik, mikrometr demişdik, mikrofoto şəkil demişdik. Preparatı öyrəndik. Gördük ki, mikroskopda baxmaq üçün istifadə edəcəyimiz cisim idi, hansı ki, onu preparat şəklində eləmişdik. Mikrometr nədir? Ölçü vahididir. Mikrofoto şəkil nə idi? Mikroskopda baxdığım həmin o cismin şəkli idi. Mikrometrdə dedik ölçü vahididir. Belə də yazıla bilir, belə də yazıla bilir. Yəni, hər iki formada bu mikrometri göstərir. Mikroorqanizmlər diametrinə görə şərti olaraq 3 qrupa bölünürlər. Hansılardır? Kiçik ölçülülər var, orta ölçülülər var, iri ölçülülər var.
Diametri, bak D diametri göstərir. 2, bax bu nə idi? Mikrometrin işarəsiydi, elə deyil? Baxırıq bura. 2 mikrometr, yəni bu hərfi görəndə qalıb çaşıb qalmayın ki, bu nədir? Mikrometr göstərir. Əgər baxacağım orqanizmin diametri 2 mikrometrdən kiçikdirsə, onda nədir? Deməli bu kiçik ölçülüdür. Əgər 2 və 4 arasındadırsa, 2,1, 2,5, 3, 3,5, 3,9, yəni 4-ə qədər orta ölçülüdür. Diametri 4 mikrometrdən böyükdürsə, artıq baxdığım həmin bu mikroorqanizm iri ölçülü mikroorqanizmdir. Deməli, kiçik ölçülü var, orta ölçülü var, iri ölçülü var. Baxın, bunlar sizə summativdə düşə bilər. Kiçik ölçülər 2 mikrometrdən kiçik olanlar, orta ölçülər 2 və 4 mikrometr arasında olanlar, iri ölçülər 4 mikrometr olanlar artıq diametri, yəni 4 mikrometr olanlar iri ölçülü mikroorqanizmlərdir. Mikroskop altında baxılan obyektin faktiki ölçüsünü müəyyənləşdirmək üçün xüsusi düsturdan istifadə olunur. Faktiki ölçü deyəndə uşaqlar, yəni bu mikroorqanizmin öz ölçüsü nə qədərdir? Onu tapırıq. Onu necə tapırıq? Şəkil ölçüsü, hansı ki mikroskopda baxanda mən onun ölçüsünü məsələn görmüşəm 3 sm, 5 sm, 15 millimetr məsələn, yəni 1,5 sm. Nə qədər görmüşəmsə, həmin o ölçünü mikroskopun böyütmə dərəcəsinə bölürəm. Bununla da mən həmin o baxdığım cismin faktiki ölçüsünü tapıram. Bilin ki, faktiki ölçü, yəni o canlının, o cismin deməli öz ölçüsüdür. Hansı ki mikroskopda gördüyüm yox. Yəni o mikroorqanizm ölçüsü, kiçik ölçüsü, özünün ölçüsü. Aydındır, faktiki ölçü odur. Şəkil ölçüsü isə mikroskopda gördüyümdür. Baxın, yazıram. Mikroskopda gördüyüm, yəni mikrofoto şəkil dediyimiz hissə. Böyütmə dərəcəsi artıq bax bu 40x yazılıb, 400x yazılıb. Bax bu da artıq yəni mikroskopun böyütmə dərəcəsini deyil. Bizdə burada bizə bir qayda verib. 1 millimetr 1000 mikrometr deməkdir. Buna əsasən də məsələlərimizi həll edəcəyik. Bunu da özümüz üçün dəftərimizdə qeyd edirik. 1 millimetr deməli 1000 mikrometr deməkdir. Düsturdan istifadə edərək böyütmə dərəcəsi 400, şəkil ölçüsü 8 millimetr olan canlının faktiki ölçüsünü müəyyən edir. Yəni bir canlıdır ki, mən buna mikroskopda baxanda ölçüsünü 8 millimetr gördüm. Yəni mikrofoto şəkil 8 millimetr ölçüdə və 400 dəfə böyüdülmüş formadadır. Onun faktiki ölçüsünü tapmalıyam ki, mənim bu baxdığım cisim, canlı hansı ölçüdəymiş özü, yəni öz ölçüsü nəymiş? Bunu tapmaq üçün nə edirik uşaqlar? Baxın, mikrometrlə biz tapacağıq da cavabı. Ona görə də əvvəlcə millimetri mikrometrə çevirməliyik. Biz bilirik ki, 1 millimetrimiz neçə idi? 1000 mikrometr idi, elə deyil? Onda 8 millimetrimiz nə qədər olacaq? 8000 mikrometr olacaq. Bu oldu bizim şəkil ölçümüz. Elədir, şəkil ölçünü verib də. Düsturumuzda da nə idi? Faktiki ölçü bərabərdir. Şəkil ölçüsü bölünsün böyütmə dərəcəsi. Nə qədər böyüdüb? 400 dəfə böyüdüb. 8000-i də 400-ə böləndə bu sıfırlarımız ixtisar getsin. 8 ilə də 4 ixtisar getsin 2. Deməli, 20 mikrometr imiş baxdığım həmin bu canlı ölçüsü, faktiki ölçüsü, canlının ölçüsü. Amma baxıb nə boyda görmüşəm? 8 millimetr. Deməli, bu onun necə ölçüsüdür? Şəkil ölçüsüdür. Yəni, mikroskopda gördüyüm şəklin ölçüsüdür. Neçə dəfə böyüyüb? 400 dəfə böyüyüb. Aydındır? Deməli, biz faktiki ölçünü tapmaq üçün şəkil ölçüsünü ellə verir bizə. Eli bölməliyik nəyə? Böyütmə dərəcəsinə, yəni M-ə. Bəs böyütmə dərəcəsini necə taparıq? Əgər bizə şəkil ölçüsü veribsə, yəni el veribsə, onu faktiki ölçüyə bölməklə tapa bilirik. Bəs şəkil ölçünü necə tapırıq? Şəkil ölçünü tapmaq üçün də deməli, faktiki ölçünü vuracağıq, deməli, böyütmə dərəcəsinə, yəni M-ə. Bu düsturlarda özünüz üçün yazın. Adi bir riyazi düsturdur uşaqlar. Birini biliriksə, digərlərini də ona uyğun olaraq həll eləyəcəyik.
İndi bizə sual verir. Baxın, tapdığın 20 mikrometr. Deyir ki, canlı ölçüsünə görə hansı qrupa aiddir? Biz canlıları ölçüsünə görə neçə qrupa bölmüşdük? 3 qrupa bölmüşdük. Hansıları idi? Kiçik ölçülər, orta ölçülər, iri ölçülər. Mənim tapdığım həmin bu canlının ölçüsü 20 mikrometrdirsə, deməli diametri 4 mikrometrdən böyükdür də, elə deyil. Onda bu olur iri ölçülü bir canlı. Davam eləyək. Öyrəndiklərinizi yoxlayana baxaq. Çox qısa dərsdir, amma çox maraqlı dərsdir. Riyaziyyatla əlaqəlidir. Yəni riyaziyyatı güclü olan uşaqlar bu mövzunu çox sevəcəklər, çünki həll etmə var burada, məsələ var. Əgər hüceyrənin faktiki ölçüsü 30 mikrometrdirsə, yəni hüceyrənin öz ölçüsü budur. Yazaq burada tez faktiki ölçü 30 mikrometrdir. Yəni bu hərfi yaza bilmirsinizsə mikrometr yaza bilərsiniz. Böyüdülmüş ölçüsü isə 1,5 santimetrdir. Yəni şəkil ölçüsü, yəni el 1,5 santimetrdir. Uşaqlar, gəlin bunu tez mikrometrə çevirək. 1,5 santimetr nə deməkdir? 15 millimetr deməkdir, də elə deyil. 1 millimetrdə 1000 mikrometr idi, elə deyil. Onda 15 millimetrdə 15 min mikrometrdir. Elədirmi? Yazdım. Mikroskopun böyütmə dərəcəsini istəyir. Baxın, bu düstura əsasən. Bayaq faktiki ölçünü tapmaq üçün şəkil ölçünü böyütmə dərəcəsinə bölmüşdük. İndi böyütmə dərəcəsi, yəni m-i tapmaq üçün şəkil ölçüsü nə qədər idi? 15 min mikrometri bölürük faktiki ölçüsünə, yəni 30 min mikrometrə. Burada sıfırlar ixtisar getdi. 15 ilə 3 gedəndə 500. Deməli, 500 dəfə mikroskop həmin bu 30 mikrometr olan hüceyrəni böyüdüb ki, o 1,5 santimetr ölçüdə biz onu görmüşük. Yəni şəkli, mikrofoto şəkli 1,5 santimetr ölçüdə olub. Aydındır? Ümid edirəm ki, məsələləri başa düşdük. Bu suala baxaq, şəkli nəzərdən keçirin. Sizcə sual işarəsi ilə qeyd olunan sahədə hansı strukturu yerləşdirmək olar? Baxın uşaqlar. Əslində bura diqqət eləsək, bax bu orqanizmdir. Bu orqandır. Bu artıq hüceyrədir. Bu daha kiçik formalardır. Getdikcə hüceyrələrin ölçülərinə də baxın. 1 metr idi, 10 santimetr, 1 santimetr, millimetr. Artıq gəldi mikrometrə, 100 mikrometr, 10 mikrometr, 1 mikrometr, 0,1 mikrometr artıq viruslara gəldik. Bundan sonra da atomlardırsa, atomlar birləşir, nəyi əmələ gətirir? Molekulları əmələ gətirir. Deməli, sual işarəsinin yerində də nə olmalı idi? Molekul olmalı idi. Bu da bizim mikroskopla iş qaydası, mikroskopda preparat hazırlanması və mikroskopa aid olan məsələlərin həlli. Uşaqlar, diqqətli olun, asandır, çox maraqlı mövzudur. Bir düsturu bilməklə və onu çevirməyi bilməklə siz bu məsələləri rahatlıqla həll edə biləcəksiniz. Dərsimiz bu qədər. Gələn dərs görüşərik. Sağ olun.